Avropa Şurası Rusiyaya ixracı qadağan edilən məhsulların siyahısını genişləndirib. Oku24.com-un Liberation-u istinadla xəbərinə görə siyahıya bijuteriya, zinət əşyaları, qədim sikkələr, xatirə pulları, lüks çantalar, səsyazma və televiziya avadanlıqları ətirlər dəyəri 1500 avrodan yuxarı olan musiqi alətlərinin ixracı qadağan edilib. Ukrayna ordusunun Rus hərbçilərə zərbə endirməsinin videosu yayılıb. Oku24.com xəbər verir ki, Ukrayna ordusu Javelin raketlərindən istifadə edir. Estoniya Ukraynaya Javelin tank əleyhinə raket komplekslərini müharibə başlayan zaman çatdırıb.